Müdafiə Nazirliyinin rəsmisinin bildirdiyi kimi, hazırda Azərbaycan-Ermənistan sərhədinin Tovuz istiqamətində nisbi sakitlikdir. Yaşayış məntəqələrimiz atəşə tutulmur. Amma ümumilikdə hələ də gərginlik davam etməkdədir. Tovuzda ki, son vəziyyətlə bağlı indi biz yenidən Tovuza bağlanacaq. Ən son məlumatları həmkarımız Azər İsmaildan alacaq. Azər, hər vaxtın xeyir. Həm ön cəbhədə, həm də arxa cəbhədə mübarizələrimiz davam edir, döyüşümüz davam edir. Bütün mənalarda və bütün proseslərdə üstünlüyümüz davam edir. Biz yenə döyüşlərin qızğın getdiyi Ağdam kəndindəyik. Tovuz döyüşlərinin mərkəzi demək olar bura. Və biz buradan bir sıra silsilə reportajlar hazırlayırıq. Əskərimizin ruhu, döyüş ruhu, insanların döyüş ruhundan dəfələrlə danışdıq və biz dəfələrlə qeyd etdik indi bütün Tovuzlar və qonşu rayonlar, eləcə də bütün Azərbaycan bir yumruqda birləşib. Bu günlərdə biz çox fərqli insanlar gördük, çox fərqli dəstək gördük və bu dəstək həm ordumuza, həm də döyüşə, təxribata məruz qalan kənd sakinlərinə idi və indi tam fərqli bir sima yanımdadır. Bizim incəsənət xadimi Əbdülxalidlə biz döyüş bölgəsindəyik. Hansı ki, o da son bir neçə gündə bizimlədir və ordumuza dəstəyini nümayiş etdirməklə yanaşı, demək olar ki, təxribata məruz qalan bütün insanlara bir-bir baş çəkir. İndi onun döyüş təəssüratlarına alacağıq Əbdülxal. Hər vaxtın xeyir. Necə eşitdin və necə gəldin? Və artıq ilk öncə bizim tamaşaçılarımızı salamlayıram. Bir neçə günlərdir ki, gərgin anlar davam edir və onu qeyd edeyim ki, şəhidlərimizə ilk öncə Allah rəhmət eləsin, ruhları şad olsun və güclü ordumuz nəticəsində həqiqətən də biz çox öndəyik və düşmən lazımı qədər susturulub. Biz düşmən sadə burada bir hilə oynayır, bir gün belə, bir gün belə. Amma düşmən onu bilmir ki, onun qarşısında böyük bir güclü ordu durur və Azərbaycan xalqı var ki, həqiqətən də Tovuz bu anlarda bütün dünya Tovuzdan danışır. Çünki bəzi bir şayələr də oldu ki, ay kəndləri boşaldıblar, ay insanlar qaçıb. Əziz tamaşaçılar, heç vaxt buna uymayın. Bu bizim canlı şahidimizdir ki, hər bir kəndli evindədir. Təbii ki, ola bilər qadın, uşaq bu səsdən qorxmasın deyə. Amma heç bir, deyərim, Tovuzlu öz evini boş qoymayıb ki, çünki ölsək də, qalsaq da biz buradayıq və digər bizim rayonlarımızdan dəstək olan insanlara da təşəkkürümü bildirəm. Həqiqətən ki, bizdə o güclüyü, o birliyi göstərdi və insanlarda o ruhya gördüm, xoşuma gəldi ki, hamı bir kəlmə dedi ki, Ali Baş Komandamızın bir əmri yetər, hamımız Qarabağa, hər kəs var olsun, yaşasın Azərbaycan, yaşasın Azərbaycan ordusu, milli ordumuz. Mən həqiqətən də neçə günlərdir biz gərginik sizlə bərabər və ilk gündən mən buradayam. Və çünki insanın o daxilindən gələn bir hissdir. Amma bu günlərdə şükürlər olsun ki, o bizim ordumuzun güclü nəticələri oldu ki, bizim erməni təxribatçılarına qarşı əhvalımız çox yaxşıdır. Çox şey deyə bilərəm, həqiqətən çox yaxşıyım. Təşəkkür edirik. Bax, hansı sahədə olmasından asılı olmayaraq, bugün bir daha qeyd edirik, bütün sahələrin nümayəndələri, qocası, cavanı, qadını, kişisi hamısı bir yumruqda birləşib və Tovuz özünün ən möhtəşəm günlərindən birini yaşayır. Ona görə ki, başımız ucadır və bu birlik öz nəticəsini anba-an göstərir. Ordumuz xalqdan bu enerjini aldığını göstərir və düşmən postları, məntəqələri, kazarmaları məhv edilir. İndi döyüş davam edir. Bu an etibarilə Tovuzda nisbi sükunluq olsa da təxribata qarşı cavab və cəza tədbirlərimiz davam edir. Növbəti saatlarda nələrin dəyişdiyini məhz biz sizə buradan təqdim edəcəyik. Hələlik.